Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail. Dostlar, siz Millionaires kanalındasınız. Uşaqlar, bu günlər də maraqlı bir treyd eləyəcəyik. İlk öncədən demək istəyirəm ki, dostlar, kanalımıza abunə olmağı və bizə dəstək olmağı sizdən rica eləyəcəm. Bizsə getdik. Deməli dostlar, keçdi biz platformamıza, platformamızda deməli bu bizdə real hesab, bu bizdə demo hesab, uşaqlar deməli ə, YouTube kanalımız bizim burdadır, uşaqlar YouTube kanalımıza zəhmət olmasa ə, abunə ola bilərlər. Nəyə görə dostlar? Çünki YouTube kanalında bizdə çoxlu maraqlı videolar var. Yəni maraqlı videolar var, hansı ki sizin inkişafınıza ə, xeyri olacaq. Bura girmək lazım deyil ə e, bura girmək lazımdır. Dostlar, e, videolarda heç bir kəsinti olmur məndə. Ona görə xahiş edirəm videoları sona qədər izləyin. E, videolarda kəsinti olmadığına görə heç bir məqamı mən kəsmirəm, dostlar. Bu bizim YouTube kanalımızdır. YouTube kanalına abunə olursunuz və videolarımızı izləyirsiniz. 400-dən çox trade videosu var. E, çoxlu motivasiya videolar, investisiya videoları var, yəni dostlar, e, həmin bu ticarət elədiyim e, brokerin ə linkis aşağıdadır əlbəttə ki, bax burda saxlamışam. Gəlim məlumat verim balaca. Deməli, burada linkdir, burada isə Instagram və diginə Telegram. Belə bir şərəfsizlər çıxıb. Dostlar, milyonerisiz, 1 milyonerisiz, 2 nə bilmənə ə, yəni, ə, sizi allada bilərlər dostlar, heç biri məndə yoxdur. Biz də tək milyonerisiz. Bu bizim tək milyonerisiz. Və söy 1 2 yoxdur məndə və yoxdur ki, Instagramda heç bir başqa şey yoxdur. Milyonerisiz. Psixopatardı getdi. Bunu oxuyuruq ə, və salam keçirik. Ə, ticarətimizi eləməyə. Burda isə bir şair yazırıq dostlar, çünki ə şər yazdıqda siz 20 k-ya yaxınlaşırıq bizim kursu ə, təlim kursunu ə, pulsuz əldə edə bilərsiniz dostlar. Ə, konkursa iştirak eləyə ə, bilərsiz. Baxın, belə bir qəşəng şəhərlər yazılır və ə, necə deyirlər kontentə irəli sürürsüz. Hələ ki 100 manatlıq konkursumuz da davam edir. 100 manatlıq konkursda iştirak edə bilərsiniz. Hər həftə konkursun sahibi ilə 100 manat hədiyyə göndərilir. Onun üçün də dostlar sadəcə belə bir ə, gözəl bir şeir yazmaq lazımdır və ə, spamlar qeydə alınmayacaq. Çünki balaca ə, mesajlar, balacalar qeyd alınmayacaq. Ən böyülər birinci seçiləcək, sonra isə kiçikliklərə baxılacaq. Yəni kiçikliklərə baxılmır böylər də birinci. Ona görə də qəşəng mesaj yazmaq məsləhətdir. Deməli belə, konkursun sahibləri ə, haqqında da videolar var kanalda, baxa bilərsiniz. Keçək, keçək, keçək ticarətə görə nəyindir, dostlar? Ə, tez bazar görək bazarda nə vəziyyət var? Uşaqlar, hər gün bizdə ə, demək olar ki hər gün, dostlar, vaxt elədicicə mən eləyirəm bunu əlbəttə ki, indi hər gün elə olur ki, hər gün elə olur, hər gün alınmır, amma yenə də deyirəm ki, TikTok-da da bizi izləyin. Çünki dostlar, TikTok-da da mən hər gün demək olar ki, canlı yayım açıram, canlı yayımda ticarət eləyirəm. Yəni keçid alıb TikTok-da da bizi izləyə bilərsiniz, qoymuşam buralara. Bu bizim sosial şəbəkələridir. Zəhmət olmasa, əziyyət değilsə, bizi sosial şəbəkələrdə də izləyin dostlar. Deməli belə. Bir dəqiqə burda stakastik. Staha si köyə bizə kömək eləsin. Görək e, nə var bizim bazarda. Dostlar, e, bizim chat qrupumuz da var. Chat qrupuna da gələ bilərsiniz. Tam olaraq pulsuzdur chat qrupu bizdə. E, ona görə də dostlar, sadəcə e, aşağıda göstərdikləri e, qeydiyyat linki ilə qeydiyyat eləyərək bizə sadəcə Instagramda yazmaq lazımdır. Burda bizdə neçə dəqiqəlik idi? 1 dəqiqəlik. Gəlin. E, deməli belə e, yazaq biz burada. 100 dollarla əməliyyat açaq biz burdan yuxarı. Ə, deməli dostlar, görürük ki, burada dayanma var və qiymətimiz burdan hal-hazırda yuxarı gedir. Minimumlar maksimuma doğru gedir. Düz deyil, ideal bir yerdə açmamışıq, amma bizim strategiyada birinci əməliyyat riski atılır. Deməli dostlar, ə, çıxarış eləmişəm mən, çıxarış hələ ki, gəlib çıxmayıb. Ancaq dostlar, indi gəlib çıxanda onun növbətində videoda göstərərəm. Hələ ki çıx gəlib çıxmayıb də ya. Də de dedim ki, vaxtı itirməyim. Dostlar, e görürsüzmü? Vopla da zayavqa verilib, elə pul gəlməyib. Dostlar, amma bunlar hamısı gəlib, yəni videolarda da var göstərmişəm. Bu da inşallah gəlib çıxar, yəni min-min çıxardıram xırda-xırda. E i̇ndi e balans biraz böyüsün, biraz böyük də çıxarış eləyərik. Da 2500 çıxarmışıq gəlib çıxıb, yəni problem yoxdur. Deməli belə, ə, ə, əməliyyat açmışıq biz 100 dollarlıq. Nə oldu bizim? Hara getdi? Aha. 3 dəqiqəlik əməliyyat açılıb dostlar. Gözləyirik biz əməliyyatımızın sonunu. Ə, basic dollarda açılıb hal-hazırda əməliyyatımız. Stokastika baxdıqda biz görürük ki, ə, göy xəttimiz qırmızı xəttin üstündədir hələ ə stoxastik necədir dostlar? Stoxastikdə köməkçi kimi istifadə eləmək olar. Yəni stoxastikdə belə bir şey var ki, göy xətt qırmızına aşağı keçərsə, qiymətin aşağı tərəf yönləndiyini göstərir, işarə verir. Tam olaraq dəqiq bir siqnal deyil o, sadəcə göstərir ki, sizə qiymət bu tərəfə yönələnib. Məsəl üçün hazırda stoxastik bizdə görürük ki, ə ən yuxarı sahələrdə də 80-20 sahəsi aşağı sahədir, 80 sahəsi yuxarı sahədir. Ə, dostlar, 80 sahəsinə dəyib üstə, ə, üstə çıxarsa, Rəsaya oxşuyur bu biraz. Və ordan aşağı qırarsa, demək ə, trendin aşağı tərəf yönləndiyini göstərir bizə. Hal-hazırda isə bizdə 1 dəqiqəlik şamlarda belə bir situasiya görürük. Gəlin biz 5 dəqiqəlikdə baxaq necədir. Ə dostlar yenə də deyim bizdə hər gün demək olar ki e, TikTokda canlı yayımda trade olur. E, yəni bunu hər trader eləmir, amma mən eləyirəm dostlar, gəlib baxa bilərsiz, e, məlumatlana bilərsiniz. Bütün suallarınızı isə uşaqlar Instagram səhifəsinə yazın. Aşağıda da saxlamışam. E, eyni addı uşaqlar, hər yerdə milyonerisiz, milyonerisiz, 1 milyonerisiz, 2, nə bilin, milyonerisiz, nə bilin, nə Mən deyiləm heç kimə də e, mən heç kimə yazmıram vəbişə bunu deyim sizə biləsiniz. Mən heç kimə yazmıram, heç nə təklif eləmirəm. Ona görə də e, heç kimdən də pul götürmürəm ki, pul artırmaq üçün. Belə bir xidmət bizdə yoxdur. Əgər kimsə bunu eləyirsə, mən deyiləm. Yəni mən yazmıram heç kimə. Siz mənə birinci yazırsınız, 1-2 bir günə cavab alırsınız, ondan sonra söhbət eləyirik, nə var, nə yox. Qrupa keçmək istəyirsiniz, yoxsa nə edəməyisiniz? Qrup da pulsuzdur. Yəni kimsə sizə yazıb zanlı u da ki, münasibət təklif eləyirsə, o mən deyiləm də. Yəni e, biraz gözünüz açıq olsun. Əməliyyatımız plusla bağlanır və biz e, gəlirimizi əldə edirik, dostlar. E, keçid alağ baxaq, başqa yerdə nə var? Deməli belə basic dollar. Bitcoin-da necədir vəziyyət? Aha, Bitcoin, Bitcoin, Bitcoin-a girməyəcəm. Commodity Composite Index-də baxaq necədir vəziyyət. Dostlar, burada da gəlin 3 dəqiqə aşağı əməliyyat açaq 100 dollarla. Düzdür, burada görürük ki, artıq dirənmə var, amma bu dirənmə o demək deyil, çünki bizdə göy xətt hələ də qırmızının aşağısındadır. Çox da indikatora mən fikir verən deyiləm, uşaqlar. Indikatorlardan mən istifadə etmirəm. Burada biz nəyi görə bilərik? Gəlin belə eləyək, uşaqlar. Tak, bunları şş, hamısını silirik. O indikatorumuz da getdi. EBÖ gedir, getsin. Bu dəqiqə mənə lazım deyil. E, deməli, e, horizontal xətlərimizdən qoyaq. Horizontal xəttimizi qoyduq, düz lazım olan yerdən qoydu elə. Deməli dostlar, burada biz görürük ki, deməli, burada qayıdış strategiyası mükəmməl şəkildə işləyib. Iş yəni trend qırılandan sonra gəlib dəyib qayıdıb. Bir dəfə də ə, ikinci dəfə də gəlir. Məncə bu boyda ə, necə deyirlər, gücdən sonra hal-hazırda biz buranı qırıb aşağı düşmək məcburiyyətindəyik. 5 dəqiqəlikdə baxmışıq biz buna görə 1 dəqiqəlikdə necədir? 1 dəqiqəlikdə də dostlar ə, konkret olaraq pilləkən strategiyası ə, burada ə, işə yaramalıdır. Əgər bizim qiymətimiz biraz da yuxarı qalxarsa, əlbəttə ki, biz yuxarıdan yenə də əməliyyat açacağıq 3 dəqiqəlik aşağı və ə, bu əməliyyatımızı elə bir ki, sığortalayacağıq deməli belə, aha belə, composite index, composite index. Bunu qəşəng yığırıq qırağa, valyutalarımız qırağda durur dostlar. Burdan birbaşa qırmaq fikri olmadı bunun. Hələ ki, ə, hələ ki oynaşır burada. Hələ ki oynayır uşaqlar. Çünki bizdə maksimumlar var, minimuma doğru gedir. Burada indi bizdə uzun bir ə, qırmızı şam oldu və burada da 2 dənə korreksiya şamı olub və həmin şama görə biz hal-hazırda hələ ki minusdayıq. Bir az da bir impuls olarsa yuxarı, əlbəttə ki, həmin impulsdan biz heç 3 dəqiqədə yox, 2 dəqiqəlik qırəy əməliyyata dostlar. Burada görürük ki biz ikinci əməliyyatımızdı bizim. 3 dəqiqəlik əməliyyat açmışıq əlbəttə ki. Hal-hazırda burdan qırmızı bir uzun şam gözləyürü düstlar. Burdakı kimi, burdakı kimi, burdakı kimi, yəni burdakı kimi buranı vurub aşağı getməyini gözləyirik ki, biz də buradan 5-3 manat qazanaq dostlar. Deməli belə. Canlara gəlin dostlar, canlarda biz əməliyyatları 15 dəqiqə, 20 dəqiqə, yarım saat belə bir əməliyyatlar açırıq dostlar. Aa, hansı ki, həm baxmaq maraqlıdır, həm də ki, dostlar ə, orada danışırıq, söhbət edirik, uşaqlar özləri də misal verirlər. Yəni siz də orada göstəriş verə bilərsiniz ki, məsələn, filan valyutada falan yerdə yaxşı bir situasiya var. Keçid keçid aləb əməliyyat açmaq olar. Ə, siqnallar vermir idi dostlar. Prosto canlı yayımda trade ediriv. Və süy. Burada desəm minus olacaq bizdə. Niyə belə elədi? Niyə belə elədi? Eyib yox. Minus olsa problem yoxdur. Yenə də biz strategiyamızdan çıxmayacağıq. Ha minus oldu dostlar. Yenə də 200 dollarla aşağı keçid alıram dostlar. Vaxtımız çatmadı sadəcə. Burada qiymət aşağı gedəcək. Burada yəni qiymətin belə dayanmağına baxmayın. Prosto vaxtımız çatmadı. Olur elə şeylər görürsüz. 3 dənə sham, 2 dənə shamla yəni burada voilà, bax ki çoxdur. Olur elə bir şeylər. Bu normaldır yəni. Qalxsa yuxarıdan yenə də açaram dostlar. Çünki biraz çox götürmək istəyirəm. Çıxarış eləmişik. Ona görə də yenə də qazanmaq lazımdır. Tak Mhm, mm mhm, mm mhm, mm mhm. Mm gəl, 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 gəl. Bu çox zəif, e, zəif e, vuruşlardır. Belə olmalı deyil əslində. Bu güclü vurur gəlməli də aşağı. E, Görək bizdə böyük ayn frame-də necədir vəziyyət? E, bəli, uşaqlar aşağı gəlməli. Düzdür, burada sahələr var, amma çünki burada biz bir dəfə işləmişik artıq, ona görə e, məncə burada qırıb getməli idi aşağı. Mhm, dayanmışıq yenə də bir yerdə. Niyə belə balaca? Niyə belə balaca? Böyük bir uzun şam gəlməliydi. Böyük bir uzun şam gəlməliydi. Çünki birinci dəfə deyil, bu situasiyaları işləyirik. Şərh bölməsində bildirin uşaqlar, kimlər qruptan varsa, bu situasiyaları neçə dəfə işləmisiniz? Yəni neçə dəfələrlə olub ki, bu situasiyaları işləmisiniz və pulsuz əldə eləmisiniz. Yəni bunlar bu situasiyalar dostlar 70% gəlirli situasiyalardır, yəni gəlirli. 70% gəlirli situasiyaları qırılmalara girirsiz. Aha, deməli belə. Mhm. Və dostlar, yenə də deyim ki, bizim çoxlu videolarımız var. Videolara baxıb öyrənənlər, uşaq öyrənən uşaqlar da kifayət qədərdir ə əlbəttə nə istəsəsiz psixoloqi təlim falan, yəni tək psixoloqi yox, bizdə təlim paketdir. Yəni istəyənlər ə, videolara baxandan sonra əgər siz qənaət eləməsə, əlbəttə ki, ə, necə deyirlər, təlim də aldı eləyə bilər. Sadəcə təlim aldı eləmək üçün dostlar, ə, videodan gələnlərə həm də 50% endirim olacaq əgər istəsəz. Bəlkə heç ehtiyac olmadı sizə. Dostlar, gəlirimizi əldə eləyirik, gəlirimizi əldə eləyirik. Gördünüzmü? Yenə bir ağ bizə biraz vaxt çatmadı, amma ikinci əməliyyatda vurduq gözün çıxartdıq, vsü. So, tak, görək burada necədir vəziyyət. Burada da yaxşı bir əməliyyata girmək olar, dostlar, yaxşı bir əməliyyata girmək olar. 2 dəqiqə 100 dollardan aşağı açıram. Biraz tələsi açıram, amma gözləyirəm, dostlar, birdən, birdən impulsumuz olsa yuxarı, əlbəttə ki, yuxarıdan yenə də giriş eləyə bilərəm mən əməliyyata. Deməli belə, deməli belə. Dostlar zəhmət olmasa videonu bəyənəy. Əgər ə, əziyyət deyilsə. Aha. Yaşıl şamımız açıldı. Çox böyük bir özünə güvənən bir şamdır və bu vəziyyəti qorlaya bilər. Amma biz gəlin sol tərəflərə baxaq. Belə bir uzun bir şamlardan sonra hətta qırmızı gəlib. Böyük bir ə, qalxışdan sonra belə qırmızı böyük şamlar gəlib. Aşağı düşmədə potensial çoxdur. Amma dostlar, burada ə, satıcıların biraz zəif olduğunu göstərir. Hazırda trendə baxanda biz görürük ki, ə, trenddə güc var, aşağı getmək gücü var. Gəlin belə eləyək. Ə, gəlin sizə göstərim ki, nəyə görə biz aşağı giririk. Deməli, trend və linya, trend liniyasını çəkirik dostlar yuxarıdan aşağı belə bir ə, gözəl bir şəkildə ə birdən qiymətimiz yuxarı gedərsə biz yenidən əməliyyata hardan aça bilərik. E, söhbəti var burada. Aha, gəlin belə çəkək. Burada belə bir e, vəziyyəti korlanma prosesi var. Aha, burada pinbar açıldı dostlar. Pinbar isə qiymətin dönməyinə işarədir. E, i̇nşallah vaxtımız çatar. Mhm yəni 27 saniyəmiz var hələ ki, amma görürük ki yox, yəqin ki vaxt çatmayacaq. Çünki qiymət bura getməyə meyllidir, dostlar, amma birdən-birə qırmızı şamın da aşağı gəlməsinə heç kəs yox deməyib. Mhm. Biz birinci əməliyyata həmişə risk atırıq onsda, yəni bu normaldır bizdə. Biz minusa normal baxırıq. Minussuz trade el yürüyü diye bir şey yoxdur bizdə deməli belə minusdan bağlanırıq, minusdan bağlanırıq dostlar, minusdan bağlanırıq. Bu pul şey bonus depozitu, aha. Ney, ne, yenə də açıq 200 dollarla dostlar. Yenə də riskdir nəyə görə? Çünki bura gəlməyib qiymət, amma mən yenə də riski atıram çünki burada pin bar var və mən qiymətin dönəcəyinə işarə kimi görürəm onu. Əgər ə, olmazsa burdan yenə də açaram mən, problem yoxdur. Yəni balansımız imkan verir, həm də risk eləyirəm bu günləri biraz qaldırım buranı. E, tak. E, gəlsin, problem yoxdur. Gəlsin, qalxsın yuxarı, eyb yoxdur. Aşağıdakıları aparsa da problem deyil. Ayıloqlar, olur belə situasiyalar. Və burdan da açacağam. İndi birdən birə qırmızı şam bunlar da girəcək, bu da girəcək. Əvvəl belə situasiyalar bizdə çox olurdu. İndi son zamanlar ümumiyyətlə ə əla situasiyalar çox nadir hallarda baş verir. Çox nadir. İnşallah bu dəfə ə, baş verər. Aha. Bir dənə də açaram. Ac gözlük elirəm dostlar. Mhm. Gəl, gəl. Bir dənə uzun bir iynə dostum və bular da girsin də bizdə. Çox super olardı. Boy da, balansı necə qaldırarıq biz? Əla qaldırarıq. Babat balans qaldırarıq biz dostlar prosto bu çox pisdir də bax bu bu yaşıl açılmağı burada ə, riskə aparacaq bizi. Amma panelimiz var. Bu çorluyur da, bu çorluyur da, bu biz bil çorluyur burada. Tak onu açmışıqsa, gəlin bir dənə bunu belə çəkək, görək maksimumumuz hardadır bizim. Maksimumumuz bizim burdadır. Ən maksimum bax bu. Eybi yoxdur, eybi yoxdur, görək. Hə bu gəlməlidir uşaqlar, çünki ə aksər maksimumlar bu sahədə də heç olmasa bir ə, nəsə göstərməlidir. Yəni ki, burada bir sahə varmı kimi bir şey göstərməli idi. Mhm. Az qalıb vaxtımız var, amma dostlar, aşağıdakılar getdizi belə deyirdim, aşağıdakılar da gələr, amma gəlmədi aşağıdakılar. Aşağıdakılar gəlmədi bizdə. Yox, bu gedir, ey, uşaqlar, bu gedir, bu gedir bura. Eybi yox indi strategiyamızı çevirək bura, fikrimizi yönləndirək bura. Bu nəsə bura gedir. Xana yox, qırmızı şam gəlməliydi bizdə. Yox, dayanmaq bilmir. Dayanmaq bilmir. Aha, biz nə edəcəyik, uşaqlar? Biz belə eləyəcəyik. Tak, bir dənə impuls, qəşəng impuls, yaşşəng impuls girəcəm dostlar 2 dəqiqəyə burdan. Hop. Bu bazar deyir ki, məndə olanı, olmayanı götür apar. Yəni bu bunu bunu fikirləşir. Bu istəmədi ki, mən bir tükə çörəy götürüm, çıxım yedim burdan. Bu deyir ki, yox, məndə nə varsa götür apar. Yəni bu bunu mənə demək istəyir. Bu da bilmir ki, mən burada bir şir kimi dayanmışam. Öz necə deyirlər, şikarımı gözləyirəm ki, bir dənə mənə şans versən, belə vəqırım. Tak Dostlar, gördüzmü? Bax bu aşağıdakı panellərimiz işə yaramadı. Biz buna fokuslandıq və bu ilə indi başladıq açmağa əməliyyatı. Burdan qırmızı bir düşüş, göz duyuru idi, dostlar. Tak, hələ ki buraları test eləməz. Güclü olmalıydı, belə olmalıydı. Bu nədir axı? Bu niyə belə zəyifdir? Bir, taq, bir də Tak, bir də onu da qalxsa, bir də onu da açardım əla mən. Çünki belə bir şans düşüb alımə qaçırtmaq istəmirəm. Aha, bir dənə də açıram. Bir dənə də açıram dostlar. Nəyə görə? Çünki əminəm ki, burada qiymət aşağı gedəcək. Əminəm buna. Əminəm yəni belə bilisiz necə 90% də əməliyyatdır. Burada qıpqırmızı bir dənə şam gəlməliydi aşağı. Ona görə mən açıram bunu, rahatçılıqla açıram. Rahat açıram. Hə. Birinci dəfə deyil, yəni qabağımıza çıxıb belə bir vəziyyətə neçə dəfələrlənə olub, videolarda görə bilərsiz. Yəni ona görə də belə bir şansı mən qaçırda bilmərəm də, yəni. Zəif olam ki, mən belə bir şansı qaçırdam, qorxan belə bir şansdan. Burda bir dənə yaşıl qırmızı şam gəlməli idi, çox güclü bir şam gəlməli idi aşağı əslində. Gələcək əməliyyatlar hamısı plusla bağlanır dostlar. Vururuq, gözünü çıxardırıq, belini qırırıq brokerin. Hələ açdığımız bir neçə dənə əməliyyat da var. Gələ. Bu da sənin 5 manat pul istədim səndən, vermək istəmədin. Vurdum gözünü çıxartdım. Necədir sənin üçün? Oldu dostlar, bugünkü video belə, yəni xoşunuza gəldimi? Ə, bu cür nə risk elədik, yəni əməliyyatlarımız da burada göz qabağında, minuslarımız da oldu, pluslarımız da oldu. Dostlar, ə, özünüz ə, fikir verin, fikirləşin. Ə, Instagramda bizə yazın, ə, qrupumuza keçid alın. Pulsuzdur qrup, heç beş kəsən bir qəpiy də almıram mən qrup üçün. Ə bir iki şərtimiz var, onları yerinə yetirin. Sadəcə aşağıdakı linkdən qeydiyyat eləyib bizə yazın. Vsü. Qutardı getdi. Başqa heçünə sizdən tələb olunmur. TikTok-da da bizi izləyin, orada da əməliyyatlarımız olur. Oldu. Hamınıza uğurlar və bolca keşarzo edirəm. Növbəti videolarda görüşmək ümidilə. Hələlik uşaqlar.